Ali təhsil müəssisələrinin sənəd qəbulu zamanı elektron ərizədə baş vermiş səhvlikləri aradan qaldırmaq üçün həyata keçirilən prosesi isə göstərəcəm. Dövlət İmtahan Mərkəzinin rəsmi səhifəsində daxil olaraq elektron ərizə hissəsində daxil oluruq və birinci xanaya daxil olaraq sağ küncdə elektron ərizənin təsdiqini ləğvi hissəsində daxil oluruq və uyğun məlumatları daxil edirik. İstifadəçi adı, yəni fin kod və parol daxil edirik və daxil düyməsini sıxırıq. Abituriyent haqqında məlumatlar gəlir, elektron ərizənin ləğvini göstərir və biz elektron ərizənin ləğv et düyməsini sıxırıq. Elektron ərizənin təsdiqini ləğv üçün biz qeydiyyatdan keçdiyimiz mobil nömrənin mobil nömrəyə gələn kodu daxil edirik və təsdiqi ləğv et düyməsini sıxırıq. Və elektron ərizənin təsdiqi ləğv oldu. Və biz yenidən uyğun olaraq abituriyentlər üçün giriş hissəsinə daxil olaraq yenidən elektron ərizəmizi təsdiq edə bilərik.